Quba rayonunun Qımılqışlaq kəndi Sovetlər dönəmində salınan yurt yerlərimizdəndir. Torpağı bərəkətli, bağlı-bağatlı olan bu kənd 1932-ci ildən Qımılqışlaq adlanır. Coğrafi baxımdan Samur dəvəçi ovalığında yerləşən Qımılqışlaqda 800 nəfər əhali yaşayır. Əhalinin əsas məşğuliyyəti tərəvətçilik və meyvəçilikdir. Son bir il ərzində Quba rayon icra hakimiyyət tərəfindən bu kənddə sosial məsələlərin həlli istiqamətində görülən işlər müsbət töhfələrini verib. Kənd arası yollar asfaltlanıb, bu yaşayış məntəqəsinin qaz, su, işıq, rabitə təminatının daha da yaxşılaşdırılması istiqamətində işlərə başlanıb. Qeyd edək ki, Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyevin Qımılqışlaqda keçirdiyi növbəti səyyar qəbul zamanı kənd həyatının sosial-iqtisadi inkişafı istiqamətində görülən işlərlə yanaşı həlli vacib məsələlər də ətraflı müzakirə olundu. Bildirildi ki, Qımılqışlaq kənd sakinləri ilə Quba rayon icra hakimiyyəti başçısının bu dəfəki görüşü son bir il ərzində sayca ikincidir. Bizim böyük rəhbərimiz İlham Əliyevin apardığı siyasətin, apardığı işlərin nəticəsini görürəm. Gəlib icra başçısı böyük bir tədbir keçirdi. Elə bir tədbir ki, gələcək nəsil üçün, hal-hazırki yaşayan cavanlar üçün, belə istəkli şərait yaratmaq üçün çatışmayan cəhətləri, çatışmayan həll olunmamış məsələləri həlləmək üçün bugün tədbir apardı. Çox məsələlər həll olunmaq üçün söz verdi. Səyyar qəbulda son illər dövlət başçısının diqqət və qayğısı sayəsində Quba rayonunun sosial-iqtisadi, yol infrastruktur, sahibkarlıq, kənd təsərrüfatı və tikinti quruculuq sahəsində görülən mühüm işlər barədə ətraflı məlumat verən icra başçısı Ziyəddin Əliyev qeyd olunan sahələrdə əldə olunan nailiyyətləri konkret faktlarla diqqətə çatdırdı. Qubanın turizm perspektivlərini xüsusi vurğuladı. Gördüyümüz işlərin bəhrəsi ona gətirib çıxacaq ki, cənab prezidentin fərmanına uyğun olaraq, fərmanlarına Quba barəsində, yəni bayaq Asaqqal da qeyd elədi, Xınalıq yolunun alternativ yolunun çəkilməsi, xeyli Alpan, Susay, Uzun Meşə, o kəndlərin əhatə götürməklə orada turizm obyektlərinin, o cümlədən də bu biri qonaqkənd tərəfdə artıq işlərimiz yekunlaşır, orada da böyük turizm. Onu alternativ kiçik yolunu çəkirik. Yəni, o baxımdan bizim görəcəyimiz işlər yəni 15 il bundan sonra hesablanır. Ona görə də indi biz bu barədə konsepsiya hazırlanır, nəqliyyat konsepsiyası ki, onunla da məşğuluq. Kənd sakinlərini dinləyən icra başçısı onları narahat edən məsələlərlə bağlı müvafiq qurumların rəhbərlərinə tapşırıqlar verdi. Kənd həyatının həlli vacib məsələlərinin müəyyənləşdirilməsi və icrası ilə bağlı təkliflər dinləndi.